Cehennem Müslüman hele bilmiriş. Yolu yola aman hele bilmiriş. Bir ortak mehreze gele bilmiriş. Altısı beledi, beşi beledi. Neyin felen işi beledi. Karabağ kara bir buğzu cardadır. Hüseyir Han emri intizardadır. Dünyanın balı da zehrimar kalır. İlanın zehirdir, dişi beledir. Neyin yayı, fereyin işi beledir. Şuşadan batsınlar güller üzerde. Yine hatırladım yanıp çözerdim. Dıralar boysuydu gelip gezerdim. Yaz geldi dağların döşü belədi. Neyniyəy, fələyin işi belədi. İsmət çıxardınca qaçma söyəcəm. Hər qızın eşliyilə uçma söyəcəm. Mənim gül ağzıma açma söyəcəm. Bir söz var yerində gəlib deyəcəm. Erkəyi belədi, işi belədi. Neyniyəy, fələyin işi belədi. Oğul var, ananın gözlərin oyur. Ürəyin patladır, dərisin soyur. Öldürür mərmərdən baş taşı qoyur. Nə var ki, desinlər kişi belədir. Neyniyəyik, fələyin işi belədir. Gülürük məzlumun çəkdiyi aha. Qorxmuruq, bu ağır gedər Allaha. Bu dünya dağlar düzəlməz daha. Çox yorma özünü, əşi belədi, neyniyəy, fələyin işi belədi. Deyərsən, bu şeyi ilham yazıbdı. Nə baxsa yadıma düşü belədi, neyniyəy, fələyin işi belədi. Neyniyəy, fələyin işi belədi.